Əziz tamaşaçılarımız, bu gün də Gövhər xanımla hər dəfə, hər həftə verilişimizdə olduğu kimi gəlmişik X-Lady Geyim Mərkəzinə. Gözəl paltarlar var, gözəl köynəklər var burada. Gövhər xanım, Can. tamaşaçılarımıza çatdıraq ki, hal-hazırda X-Lady Geyim Mərkəzinə 2012-ci ilin son payız kolleksiyası artıq daxil olub. Çox gözəl paltarlar. You belong to me, I belong to you. Fire from my heart, burning just for you. When you're far away, I İndi bu saat belə paltarlar moddur. Belə rəngbərəng. Və cavan qızlar üçün, arı qızlar üçün gedər o. Çevirə bu sumkadır, ayaqqabıdır. Mən ayaqqabı ilə sumkanın dəlisiyəm. Baxın əziz xanımlarımız. Hə, çox gözəl. Hər rəngdə paltarla, məsələn bu rəngdə paltarla gedər, Gedir, qara ilə ağla, qara gedir, ilə ağla gedər. gedir. Hər paltara yaraşan ayaqqabı çanta və bir-birini tamamlayan ayaqqabı çanta X-Lady Geyim Mərkəzindədir. What can I do? Fly like you do it, like you high, like you do it, like you fly, like you do it, like a woman. Fly like you do it, like you high, like you do it, like you try. Ziyafət paltarıdır. Nəsə əksəriyyəti qadınlar həmişə qara geyinirlər. Qara baqat göstərir Məsələn, qadını. bax bu paltar Qəşəng göstərir. analar üçün çox qəşəngdir. Çox gözəldir, çox. Bax, bu da var, qəşəng. Bu da qəşəngdir. Çox qəşəngdir. Mənim razmerim deyil də. Həm bu ilin dəbləri Çiqrobudur, var hə. üstündə. Hə. Artıq məktəb yaxınlaşır. Hə, məktəblərin Hə, xərci bax bu, böyük. aha, məktəb üçün müəllimələr, Müəllimələr, sonra instituta Ayşə. gedən gənc Gedən xanımlar gənc üçün xanımlar çox üçün. gözəl burada paltarlar var, ayaqqabılar sumkalar var, var. çantalar var. Baxın Gövhər xanım, 2012-ci ilin son model ziyafət paltarları gəlir. Yəni bu paltarlardan əziz xanımlarımız həm hər rəngdə var, bir baxın. Məsələn, bu ilin rəngidir. Çox gözəl rəngdir bu. Həm hər rəngdə var, Kök həm də rəngi, qəşəng rəngi. 50 ölçüyə qədər bu paltarlardan əziz xanımlarımız alıb geyinə bilərsiniz. Cavan qızlara qəşəngdir, bax. Gözəl, sərin saxlamaq üçün. Bir ziyafətə getmək üçün gözəl əl çantaları var burada. Qəşəng. Əldə tutmağa. Ha belə. Baxın, əziz xanımlarımız. Çox gözəldir bax. Çox qəşəng bir paltar. X-Lady Geyim Mərkəzi 3 mərtəbədən ibarətdir. Əgər bir xanım ziyafətə getmək istəyirsə və bilmir ki, nə geyinsin. Gəlsin buradan alsın. Hər şey var burada. Gözəl məkandır, özü də yolun qırağıdır. Çox asanlıqla tapılan yerdir. Neftçilər metrosunun yanında X-Lady mağazinidir. Əziz xanımlarımız 520 13 02 şəhər telefonlarından zəng vurun, əlaqə saxlayın və yaxud xlady.az saytına daxil olub, orada da Bəli. geyimlərlə tanış ola bilərsiniz və 2012-ci ilin payız kolleksiyasından payızda gözəl geyinmək istəyirsinizsə gəlin, ayaqqabılar, çantalar, paltarlar hər şey buradan var. alın. A woman.